Ümumiyyətlə, ad, familiya adını Quliyev İlham. Gülümsə, dişlərin görsənsın. Yaxşı, dodağı bağla. Pasiyentimiz Türkan qəsəbəsindən gəlir. Uşaqlıqda dodaq yarığından əməliyyat aparılıb. Hal-hazırda üst dodaqda olan deformasiyada burundan, buna deyirlər nazoantral siliş. Burundan ağız boşluğuna doğru siliş var. Yəni burnun suyu ağzına tökülə bilər, ağzından isə həmin nahiyədən burnun içərisinə gedə bilər. Həmin siviş var və bir də burunda deformasiya var. Biz dodağın plastikasını eləyəcək, bir də həmin sivişi bağlayacağıq ki, siviş olan nahiyə qarğasından qığılaq köçürüb bağlayacaq. Çünki həm çökəklik var, həm də qüsur var orada. O da doldurulacaq və gələcəkdə isə septorinoplastika əməliyyatı sonra olacaq. Hal-hazırda dodağı və dodağın plastikası, bir də fistulanın bağlanması əməliyyatı gedəcək. Əməliyyatımız sona çatdı. Xeyloplastikanı başa çatdırdıq və bir də fistula nahiyəsinə qavrğadan qığırdaq köçürüldü və fistulanı ləğv elədik və plastik olundu. Əllərinizə sağlıq. Əməliyyatın səhərsi günü, hə? Gələcəyi bilinməyəcək. Gülümsəyə bilərsən? Yox hələ, dodaqlar tərpədənməz. Əməliyyatın neçə gündür? 14. 14-cü gündür. Hə.